I got this like excellent. Xalq ictimaiyyətinin diqqətini Mehman Hüseynovun üzərinə çəkmək istəyirəm ki, Mehman günahsızdır, biz xalq olaraq ona dəstək verməliyik. Mehman ölkəyə azadlıq, demokratiya, daha gözəl şərait arzuladığına görə tutulur. Mehman və digər siyasi məhbuslara azadlıq tələb edirəm. O insanlar günahsızdır. Onların yeganə günahı odur ki, Azərbaycana demokratiya, ədalət tələb edirlər. Bu ədalətsizlikdir. Mehman Hüseynov hal-hazırda həbsdə olmamalıdır. Mən Mehman Hüseynova və digər siyasi məhbuslara azadlıq tələb edirəm. Siz nəyə görə düşünürsünüz ki, Mehman Hüseynova qanunsuz həbs ediblər? Çünki Mehman Hüseynov xalqdan oğurlanmış pulları, məmurların oğurladığı pulları ifşa edirdi və yalnız bundan sonra həbs olurdu. Ona görə də mən əminəm ki, Mehman Hüseynov siyasi motivlərlə həbs olur. Mehman Hüseynova azadlıq tələb edirəm. Bütün siyasi məhbuslara azadlıq tələb edirəm.